xanımlar da artıq oyunçu kimi özlərini aparırlar və bəzi hallarda heç kişilərdən seçilmirlər. Kişilər qadınlardan daha çox qeybət eləyirlər, daha çox intriqa yaradırlar, daha çox söz gəzdirirlər. Mənə elə ki, çox böyük dırdır yaradacaq. Qadınlar varsa söz-söhbət vardır. Tay etibarı ilə mənə elə gəlir ki, xanımları azaltmaq lazımdır. Mənə qarşı həddini aşarsa, şərti şunda kəsərdim ki, xırmanda yavalaşmayın. Bilmirik kimdən qruplaşacaq, axır ki, qruplaşmalar olacaq. Mən çox böyük sınaqlardan çıxmış xanımam. Ona görə güclü qadınım demək olar ki, özümü mübariz insan bilirəm. Oyun olmadan bada verilmiş bilirik. Yavan mənim qarırırsınız ha. Yəni imkan tapıb cavabı veriləcək. Oy, bax indi peşman oldum. Hədəf seçəndə yəni nəzərə alacağım ki, bu xanımdır ya kişidir. Öz mövqeyimi bildirsəm, artıq kartlarımdan bəzilərini açmış olaram. Bu maşın mənim yaxşı günlərimin bir simvolu kimi, bir xatirəsi kimi qalmalıdır. Qadınların bir o sarı simi var, onu tutmaq daha asandır nəinki kişiləri. Qadınlarla başa vura bilərəm. Maşını aparanın səbri və SMS göndərən auditoriyası olmalıdır.